Salam değerli Kanal 13 izleyicileri. Deməli Kanal 13 çəkiliş komandası olarak regionlarda olan maşın bazarlarındaki qiymətləri araşdırmaq üçün bugün Göyçay maşın bazarına gəlmişik. Həftənin şənbə günü Göyçayda maşın bazarı təşkil olunur. Bax bu gördüyünüz yerdə, ərazidə. İndi içəri daxil olacaq və içəridə olan qiymətləri sizlər üçün çəkib göstərəcək. Görək bugün bu bazarda Rus, Sovet avtomobilləri və xarici avtomobillər hansı qiymətlərə satılır. Qeyd edim ki, adətən bazar günləri vətəndaşlar Bakı və Sumqayıt arasında olan maşın bazarlarına, digər günlər isə, misal üçün, cümə günləri adətən Bərdə bazarına gedirlər, şənbə günləri isə böyük əksəriyyət insan Göyçay maşın bazarına üz tutur. Bəli, gördüyünüz kimi artıq avtomobillər gəlirlər, gedirlər. İndi bazara daxil oluruq. Bir qısaca məlumat alaq bazar əməkdaşından. Salamun əleyküm, xoş gördük sizi. Bax, bugün bazarda qiymətlərdə yeni ildən sonra artım var, yoxsa azalma var? Nə müşahidə edirsiniz? Var, artım var. Qiymətlərdə də artım var. Cəmaatda da canlanma var, şükür Allaha. Allah cəmaata versin. Yaxşıdır. Biraz canlanma müşahidə olunur, yəni əvvəlki həftələrə baxanda, bəli. Çünki biz də müşahidə edirik, digər həftələrə baxanda yeni ildən, bax bu yanvar ayının demək olar son həftəsi bazarda canlanma müşahidə olunur. Gözlə görmək bunu mümkündür. İşiniz uğurlu olsun. Biz keçirik bazarın içərisinə. İcazənizlə. Çox sağ olun. Bəli, bazarın içərisinə doğru gedirik. İndi sizə burada qiymətlər barədə məlumat verək. Misal üçün, bax burada bir C-Class Mercedes var. El arasında Çeşka deyirlər, ən çox yayılmış və ən çox alqı-satqısı olan maşınlardan biridir. Yaxınlaşırıq maşın sahibinə. Salam, sabahınız xeyirli olsun. Xoş gəlibsiniz, necəsiz? Şükür, yavaş-yavaş. Siz necəsiniz? Çox sağ olun, Allah razı olsun. Bugün alıcılarımıza hansı marka maşın təklif edirsiniz? Çeşka. Çeşka, yəni C-Class Mercedes. Buraxılış ili neçədir? 98. 1998-ci il. Mühərrik həcmi nə qədərdir? Mühərrik 2.3 sadə. 2.3 sadə mühərrik, yəni benzin mühərrik. Avtomat sürətlər qutusudur, düzdür mü? Bəli. Maşının qiyməti, start qiyməti olaraq nə qədər təklif edirsiniz alıcılara? 13. 13 min start qiymət deyirsiniz? Yox, azmaz indi alana hürmət edirəm. Azmaz, hörmət eləyərsiniz. Bir biz maşına baxış keçirək, baxırıq. Gördüyünüz kimi dostlar, motorxanası olduqca səri gəldi. Yəni, hər bir şeyi yerindədir. Hətta bax, bəzi C-klasları bu plastik olmur, o belə yerindədir. Bu deməkdir ki, maşının qulluqları vaxtı-vaxtında görmüş bir maşındır. Gördük, avtomobilin üzərində, damında lük var. Daha sonra bagaj hissəsinə baxırıq. Adətən, arxa çəkən avtomobillərdə bagaja baxırlar. Çünki avtomobil əgər arxadan zədə alarsa, belə deyim, arxa çəkən avtomobillərdə problem olur. Bu səbəbdən, arxa çəkişli avtomobillərdə bagaja, ön çəkişlərdə isə ön hissəyə baxırlar. Bunun isə arxası çox təmizdir, ilinə baxmayaraq çox təmizdir. Necə deyərlər, dəyər edir, mən nə qədər qoca olsam da dəyərəm min cavana. Düzdür mü? Bəli, doğrudan da elədir. Yəni, bagajız çox səri gəldi. Salonuna daxil olur dostlar. Baxaq salonuna. Salonu dəri üzləmədir, yəni zavodskoy. Zavod belədir, orijinal. Əyləşir avtomobilə. Yürüş 210 min yürüşümüz var. Avtomobildə kondisionerdir, müəyyən asere sistemlərdir. Avtomatik sürətlər qutusudur üzərində. Magnitolası var. Bir sözlə səliqəli bir avtomobildir, dəyərli dostlar. Bu avtomobilin maraqlanan şəxslər üçün əlaqə nömrəsi zəhmət olmasa qeyd edərsiniz. 050 783 94-92. Allah bazarınızı versin deyirik. Çox sağ olun məlumat üçün. Keçək digər avtomobillərə, dəyərli dostlar. Ümumi bir fikir formalaşdırmaq üçün. Burada bir misal üçün Sovet baz avtomobili var. Çox səli gəldi. Motorxanasına baxırıq. Doğrudan da baxmayın ki, vazdır. Motorxanası çox səli gəldi. Motorda baxın, heç bir əlavə yağ, nəsə əlavə bir şey gözümüzə dəymir. Hiss olunur ki, maşın sahibi maşına baxandır. Qulluqlarını eləyəndir. Pul xərcləməyi sevən bir insandır. Biz də bu maşını sizə
Maşın sahibi qeyd edir ki, zavodskoy maşındır. İndi ətrafı məlumat alacaq. Nə qədərdir? 180.000 orijinal deyirsiz probeqdədir. Buraxılış ili 1992-ci ildir. Dəyişən detalı varmı? Yəqin ki var. Yoxdur. Heç rəng dəymir. Rəng dəymir. Heç bir detalı dəyişmir deyirsiz. Çox maraqlıdır. Yəni bax, belə qoruyub saxlayan insanlar da var. Mən maşını siz izləyicilərimizə ətraflı olaraq göstərirəm. Bagajına baxaq. Çünki bazda ilk öncə bagaja baxırlar. Bagaj öz sözünü deyir. Baxırıq. Yəni başı çıxanlar, anlayışı olanlar biləcək maşının qiymətini, dəyərini. Fikir veririk, bugün bax elə biz çəkilişimiz əsnasında avtomobilin ətrafında insanlar toplaşır. O deməkdir ki, tanıyırlar, bilirlər ki, nəsə təmiz maşındır. Bax bu maşını neçəyə təklif edirsiniz? Qiymət nə qədər deyirsiniz? 5800 start qiymət deyirsiniz. Barter təklifi varmı bugün üçün? Ancaq pul lazımdır. Alıcılarımız üçün əlaqə nömrəsi qeyd edərdiniz. 050 419 2358. Maşın harada yerləşir? Göyçay şəhərində yerləşir. Yəni bazardan sonra əgər satılmasa Göyçayda olacaq. Maşını mən sizə salonu göstərirəm maraqlananlar üçün. Bəli, salonu olduqca səliqəlidir. Hər hansı bir pis qoxu yoxdur. Gözəl ətriyisi gəlir. Magnitolası üzərində var. Bəli, vaz doğrudan da moddan, dəbdən düşmür. Həvəskarları onu göz bəbəyi kimi qoruyub saxlayır. Allah bazarınızı versin deyirik. Çox sağ olun. Baxırıq digər avtomobillərə bazarda dostlar. Gəzirik belə, baxaq. Misal üçün burada yük üçün nəzərdə tutulmuş bir Qaz 24 var. Sahibi yoxdur yanında. Bəli. Alıcılar var burada gördüyünüz kimi. Öz istəklərinizə uyğun maşın axtarırlar. Nə bilim, qiymət sövdələşmələri gedir. Hansısa maşına bax, burada misal üçün işə salıb baxırlar, yoxlayırlar maşını. Biz də öz növbəmizdə bir-bir bax buradakı maşınları gəzib sizə göstərməyə çalışırıq. Dostlar, bu hissədə yük maşınları var. Burada vazları görürük. Siz də zəhmət olmasa şərhlərə qeyd eləyərsiniz. Kanal 13 çəkiliş komandası olaraq növbəti həftə hansı bazardan çəkiliş edək sizlər üçün. Nələr sizin üçün maraqlıdır, onu inşallah qeyd eləyərsiniz. Misal üçün burada bir Vaz 2107 var ki, həmişə insanlarda maraq yaradan bir avtomobildir. Hətta burada ətrafında insanlar toplaşıb. İndi bu maşın haqqında da bir məlumat alaq. Salam, sabahınız xeyirli olsun. Maşın ili nədir? 2006. 2006-cı ildir. Neçə edirsiniz? Nömrə ilə 8000, nömrəsiz 7000. Nömrə ilə 8000, nömrəsiz 7000. Bəli. Əlaqə nömrəsi qeyd edərdiniz? 050 410 1779. Maşın harada yerləşir? Göyçay. Göyçayda yerləşir. Mən göstərim izləyicilərə maşını. Qırmızı rəngdir, maraqlı bir rəngi var. Rənginə görə istər istəməz ətrafında insanlar toplaşır. Bax, qeyd ondan bu nömrə budur ki, deyir ki, nömrə ilə 8000 nömrəsiz 7000 AZN. Ümumiyyətlə, ölkə maşın bazarları ölkədəki maşın qiymətini müəyyən edən bir yerdir. Misal üçün, saytdakı qiymətlərlə hər zaman real, bax, belə bu formada canlı qiymətlər fərqli olur. Arasında ciddi dərəcədə fərq olur. Misal üçün, burada bir Opel Astra-mız var. Mən Opel Astra-mızı da sizə çəkərək göstərək. Azərbaycanda sevilən bir maşındır, ekonomik olduğu üçün. Bax bu Astra-nızın mühərrik nədir? 1.6? 1.8 avtomat. 1.8 avtomatdır, benzin mühərrikdir. Benzin. Bir an səs kəsək, işıqı söndürək istəyirsiniz. Hə, benzin mühərrikdir. Baxır, kondisioner var mı? Var. İşləyir mi? İşləyir. Multirolu var, görürük. Bax, ümumi olaraq maşının vəziyyəti necə qiymətləndirirsiniz? Necədir vəziyyəti? Bu maşın tam hazır vəziyyətdədir. Hər şey motor, karafdan qadı yağı dəyişilib. Sonra nə bilim, necə də. Təkərlərin vəziyyəti necədir? Təkəri 5000-dir, sürmüşəm, 5000 sürmüşəm. Aha, təzə təkərlər. Sığortası, sənədləri, hər bir şeyi. Hər şey qaydasındadır. Bax, bu maşınlara bilirik ki, tələbat var.
Yəni alıcısı var. Siz neçə edirsiniz bu maşına? 9300. 9300 start qiymətdir. Barter var mı? Yox. Barter yoxdur. Ancaq satırsınız. Alıcılarımız üçün əlaqə nömrəsi qeyd edərdiniz. 050 78 17. Maşın harada yerləşir? Göyçay şəhərində. Yəni bazardan sonra əgər satılmasa maşına Göyçay şəhərində baxa bilərsiniz. Mən izləyicilərimə ətrafını göstərim maşını. Maraqlananlar üçün bax çalışıram ki hər növdən bir nümunə çəkim. Yəni misal üçün 07 bir ədəd çəkim, Opel indi bir dənə çəkirəm. Ümumi sizlərdə fikir formalaşsın. Baxırıq təkərlər həqiqətən deyildiyi kimi tərtəzədir. Görürsünüz dostlar, maşının kosmetik olaraq hər hansı bir xərci gözümüzə dəymir. Bagaj qismində baxırıq. Avtomobilimizin bagaj olduqca səliqəlidir dostlar. Hər hansı bir maşının içindən pis qoxu gəlmir. Hiss olunur ki, baxımlı maşındır, yəni bəli, yükə vurulan bir maşın deyil. Arxa hissədə yük qoşmaq üçün Almaniyadan gəlmədi. Bəli, Almaniyada qoşurlar buna, gəlmədi. Maşın ümumi vəziyyəti yaxşıdır. Allah bazarınızı versin, sağ olun. Baxaq digər avtomobillərə də, dostlar. Gördüyünüz kimi, hələ səhər saatları olmasına baxmayaraq, Göyçay maşın bazarına böyük bir axın var. Baxırıq indi ümumi olaraq bazarı dostlar. Mercedes burada var. Priora var. Gənclərin sevilmisi. Bez kraska. Bəli, boya dəyməmiş. El arasında bez kraska deyilən bir Prioramız var. 2013-cü il buraxılışdır. Hatchback kuzadır. Yəni buna hatchback deyirlər. Bunların sedanı olur, hatchback olur. Universal versiyaları olur. 2013-cü ildə qeyd edirəm. Mən maşını hər tərəfli sizə göstərim. Daha sonra isə əlaqə nömrəsi, qiyməti barədə məlumatı sizlər üçün bildirəcəm. Təkərlərin vəziyyəti yaxşıdır. Maşın ümumi olaraq çox səliqəlidir. Baxırıq salonuna. Məlim, kondisioneri var da bunun. Var, kondisioneri var. Avtomobilin salonuna baxırıq. Sükanı səliqəlidir. Mexaniki sürətlər qutusudur. Yürüş nə qədərdir müəllim? Probek. Bu nə probek deyərdi zəhmət olmasa. Bəli, maşınlar gəlməyə davam eləyir. 146.000 yürüşdür. Maşını neçə edirsiniz? 11.800 manata təklif olunur. Barteri varmı? Yoxsa ancaq satırsınız? Barteri yoxdur, ancaq satırsınız. Maraqlananlar üçün əlaqə nömrəsi zəhmət olmasa qeyd edərdiniz. Nömrə, əlaqə nömrəsi deyərdir ki, izləyicilərimiz zəng vurub maşını tapa bilsinlər. Deyirsiniz nömrə? 051 664 74 54. Haradan gəlibsiniz? Göyçay şəhərindən gəlibsiniz. Allah bazarınızı versin deyirik, sağ olun. Qapısını bağlayıq maşını. Bəli, dostlar, doğrudan da səliqəli bir maşındır. Şəxsən mən çox bəyəndim. Göyçayda çox gözəl bugün avtomobillər var. Bəli, burada Opel'in daha münasib qiyməti olan və daha rahat model olan Omega modeli var ki, bildiyiniz kimi digər Opel modellərində ön hissə çəkir. Bunlarda isə arxa çəkişlidir, yəni Mercedes və BMW-də olduğu kimi. Maşını ilk öncə mən sizə ümumi olaraq çəkib göstərirəm hər bir tərəfini. Daha sonra isə qiymət və digər məlumatları verəcəm. Elə arxada gözümüzə yazı dəyir ki, 2 motordur. Bunların ən yaxşı motorları 2 və 2.5-dir. Bilməyənlər üçün qeyd edim. Bir çoxları 3 motordan qaçır, amma 2 motoruna böyük tələbat olan bir maşındır. Ümumi olaraq maşının baxırıq kuzasına. Gördüyünüz kimi maşının duruşu yerindədir. Çox geniş və rahat maşınlardır. Yəni bunlar lüks sayılır. Öz dövrünün rahat maşını olub. Elə indi də bir çox yeni maşından daha dözümlü və rahatdır dostlar. Baxırıq, arxası çox genişdir, salonu səliqəlidir, oturacaqlar zavoddur və heç bir çökmə, sökük yoxdur. Qapılar normal açılıb, bağlanır. Ön hissəyə baxırıq. Sükanı səliqəlidir dostlar, probek 273
3000 qeyd olunub. Yəni bunlarda yol, yolu görmək çox rahatdır. Gördüyünüz kimi yol tam formada görünür. Lüku var. Gördüyünüz kimi lüku sistemi işləkdir. Tam formada baxın belə. Lüku açılır. Qəşəng. Bəli. Baxırıq kondisioner işləyir mi müəllim? Ayrıldı kondisioner işləyir amma ayrı. Öz-öz ayrılıbsız. Yəni rayon yerinə ehtiyac olmur çünki sərin olur. Amma motorlar işləyir gördüyünüz kimi. Qoşanda motorlar işləyir. Maşın bax əl dəyirli dərhal. Yəni işə düşdü rahat. İşə düşdü. Qar rejimləridir falandır. Hər bir şey işləyir. Avtomatik idarə olunması var, oturacaq var, dəyərli dostlar. Qızdırıcıları var. Oturacaq qızdırıcıları işləyir. Var mı yəni sükanda rol paradoks sistemində, ön askı sistemində hər hansı bir səs? Yoxdur. Aha. Pul sistemi deyil. Pul sistemi. Bu maşını neçəyə təklif edirsiniz? İnşallah 5.5 verəm olsa. 5.5? Bəli. Barter təklifi var mı yəni? Normal maşın olsa istəyərəm, normal maşın. Normal maşın, misal üçün, normal maşın dedikdə nəyi nəzərdə tutursunuz, necə bir maşın? 010, 012, 015, 99, ya bu belə bir düşü qabaqda. Hə, qabaq. Yəni, mən onları xoş deyirəm. Aha. Bunlar bir düşü daldı. Hə, bunlar da daldı, mən videonun əvvəlində qeyd elədim. Adamlar arxa xoşlayır, misal üçün. Ay, sağ ol. Mercedes, BMW sürməyə öyrəşən insanlar, bir düşü arxa xoşlayır. Bunda isə, dostlar. İki motordur, hə, qan ayırması da əla vəziyyətdə. Yəni çox rahat keçir. Hamısı, hamısı işləyir. Yəni bütün rejim işləyir. Sonra spot rejim işləyir. Bax, bu da yanadır rejim. Yəni falsaj da, falsaj da şey. Yəni işləyir, kart balıq işləyir. Yağ yeməyi yoxdur motorda. Yəni tam cavab deyirsiniz də yağ yeməyi olmadı. Xeyr, xeyr, bəli. Tam cavab deyirsiniz. Normal maşında, normal vəziyyətdə. Əlaqədə məsələ qeyd edərdiniz alıcılarımız. 050 050 511 6707 6707 Maşın harada yerləşir? Göyçay şəhərində baxmaq olar. Yəni maraqlanan şəxslər bazardan sonra Göyçay şəhərində. Yəni maşında Almanla gəlmədi. Bütün sənətlər Almanla gəlmiş. Ay maşallah, çox səliqəli insansız doğrudan. Bax, belə bir insanla doğrudan da maşın almağa dəyər. Həqiqətən də hiss olunur ki, Almanda gələn sənətdədir hamısı. Hər bir şeydə gəlibsə yanı Almandan mən bu düzü almışam. Bizdə əvvəldə olmayıb burada. Bəli. Amma yəni bu yiyəsi sırf Almanda gətirib bu. O vaxtdan gəlmə Almanda bir adamda olmuş maşındır. Aha. Yəni o da çıxıb idi xaricə deyəmə, yəni ehtiyacı var, deyir ki, qalmasın da burada satıram. Aha. Maşındır. Aparsa halal xoşu kimsə sürsün. Rahat da maşındır, özüm yanında tutmuş maşındır. Bəli. Heç bir dərdsiz, səhsiz, xətsiz maşındır. Çox rahat olur bəli bunlar. Geniş və rahat çok, maşındır. Çox ümumiyyətlə maşındır. Nömrə qeyd elədiniz də alıcılarımızı. Bəli. Bəli, maraqlanan şəxslər qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərlər. Bəli, son dönəmdə bax belə bir ekonomik maşınlara şəhərdə tələbat artır. Deyəcəksiniz niyə? Mən sizə niyəsini deyim. Bax, parking dərdi çəkmirsiniz. Balaca bir maşındır, rahat harada istəyirsiniz saxlayırsınız. Amma nəzərə alın ki, salonu genişdir. Özü balaca olsa da salonu genişdir. Yəni ön və arxa hissələri qısadır. Salon hissəsi digər avtomobillərdə olduğu kimi genişdir. Yanacaq ekonomdur. Yəni tıxacda qalanda demirsiniz ki, ay mənim yanacağım getdi. Bu səbəb olmur. Odur ki, baxırıq maşının salonuna. Buraxılış il neçədir müəllim? 2006. 2006-cı ildir. 1.3 dizeldir. Mexaniki sürətdə qutusu ilə təchiz olunub. Avropadan gəlib. Dəyişən yer. Boya dəyən yer. Nəyə var mənim? Heç. Tam arxanəsi. 2 gündür. 2 gündür Azərbaycan torpağına əyək basıb. Özün necə aparır burada? Çox gözəl. Çox gözəl. Çox ekonomikdir. Bəli, bəli. Yarislər gözəl maşınlardır. Toyota Yaris-dir, Auris-dir, Corolla-dır. Bunlar gözəl maşını. İndi mən sizə ətraflı çəkib göstərəcəm. Qiymət necəyə təklif edirsiniz? 12.500 manata barter varmı? Fikirləşirsinizmi? Fikirləşirsiniz. Barter ola bilər. Əlaqə nömrəsi qeyd edərdiniz alıcılarınız üçün? 070 506 501 51 31. Maşın harada yerləşir? Maşın
bütün Şəkidə. Şəkidə, Şəkidə, bəh bəh. Şəkidə yerləşirsə mütləq bagajında halva olacaq. İndi baxacağıq bagajına. Hə, görə hazır çay içmək istəyirəm. Görün bagajında halva varmı? Hə. Bəli dostlar, baxırıq maşına. Kim bilir mən Şəki söhbət edərsə maşın yəsindən yarım kilo 500 qram halva almasam çəkiliş efirə getmir. Yəni bu belədir bu işin. Qaydası budur. Baxırıq matrafasına. Bulatları hər bir şey yerindədir. Baxın, vəziyyətdir dostlar, belədir. Bəli, burada bax bir neçə vaz 21.06 görürük. Bir neçə dənə var. Amma biz bugün birini çəkəcəyik. Çox ola bilər. Çox ola bilər. İndi bax birinə misal üçün yaxınlaşırıq dostlar. Sizlər üçün. Dedik daha bir vazla çəkək, görə bunun qiyməti neçəyədir, ümumi olaraq maşına baxırıq. Salam eləkim əllim. Salam, salam. Necəsiz? Kefiriz əhvalınız, özünüz necə istəyirsiniz? Günəşli hava, qışda bax günəşli havanın yeri varmı, yoxsa xəstəlikdir? Yox, yaxın belə məsləhətdir, şükür. Yaxın. Allah belə məsləhət bilir. Bəli, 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 yaxşı təmiz havadır, gözəl işıqlı gün asılı bizimizə və salam, meşhur Allah. Hə, əslində soyuq olmur. Soyuq da ola bilərdi, qışda soyuq da olardı, belə günəşli hava da ola bilər. Bəli. Hər hansı halda yaxşıdır. Bax, bu maşın sən nə qədər vaxtı yol yoldaşlığı eləyir? Düz 15 ildir məndədir bu maşın. 15 ildir sizlə yol yoldaşı olub. Bəs, bu yol yoldaşı sizi heç yolda incidibmi? Yəni? Yox, qardaş, yox, qətiyyən. Dəmir deyil, lazım olan ehtiyacdan ödəyirəm, düzəldirəm. Normal maşındır. Sizin fikrinizcə, bax bu vazlar niyə dəbdən düşmür, niyə maraq ölmür? Baxırıq bazarda çoxdur, 06 həddindən artıq çoxdur. Biraz yumuşaqdır bu maşınlar, yumuşaqlıq var, səs-küy az olur içində, belə də nə deyim. Ona görə maraq var deyirsiniz. Həm də detalları nisbətən başqa maşına baxmış, ucuzdur, yəni sərf eləyir də zamanda. Bəs indi sizin niyyətiniz nədir? Satıb pul ehtiyacı yoxsa maşın dəyişmək ehtiyacı? Yox, pul yox, pul Allah'a şükür var. Min şükür. Bəli, amma maşını dəyişmək istəyirəm, belə təzələmək istəyirəm. Həm də başqa maşınım da var, onu görə istəyirəm satın da. Dediniz, bəsdir bugün yol yoldaşı olmaq, indi inşallah görə kimə qismət olur. Düzdürmü? İli neçədir maşının? 94-dür. 1994-dür. Ümumi olaraq, deməli, təkərlərin vəziyyəti, peridokun, yəni ön askı sisteminin vəziyyəti, dəyişəni, nəyi var, nəyi yox, bir ətraflı məlumat verərdiniz. Təkərləri göz zamanda təzədir. Bəli. Dördü də. Bəli. Belə normaldır, yəni elə səs-küy yoxdur. Elə səs-küy yoxdur. Yoxdur. Bu günə hansı xərc tələb edir, nə xərci var bu gün üçün? Bu günə bir dənə problem var bu maşın demək olar. Aha. O da benzini yoxdur, azdır biraz. Aha. Benzini töksür. Bir alıcı, bir benzin. Bəl, töksün, ürəyi harası bir sürsün. Bəl, bir də benzin etir. Bəs yaxşı, müəllim, sizə nə qədər pul verməlidirlər ki, bu maşını alıb uxarsınlar? 4000-ə deyirəm, indi alan olsa bir aşağı yuxarı edəcək. 4000, start qiymət 4000-dir. Bəli, bəl. Aydındır. Mən bir də maşınımda izləyicilərimizə çəkim göstərim. Daha sonra əlaqə nömrəsini deyəcəyik, diqqətlə izləyin bizi. Üzərində Bakı nömrəsidir. Ümumi olaraq maşının duruşuna baxırıq. Bugün nə qədər təklif edən oldu sizə? Nəsə bir real hissədiniz mi bir təklif? 600 verdilər, mən razılaşmadım. Nə əcəb, nə əcəb. Bəlkə biraz yuxarı satdım da nə deyim, yaxşı maşındır da ona görə. Yəni ki, maşınınızı arxayınsız deyə? Bəli, bəli, bəli. Arxayın hərəkət edirsiniz? Tam normal maşındır, bəli. Sürən oğul lazımdır. Sürən oğul lazımdır. Pulunu saysın, 40 dənə qırmızı saysın və sürsün. Baxırıq salonuna dostlar. Salonda səli gəldi, hər hansı bir problem gözümüzə dəymir. Alıcılarımız üçün əlaqə nömrəsi qeyd edərdiniz, nömrə, telefon nömrəsi. 050 581 92 21. Düzdür mü? Maşın haradan gəlib? Göyçaydan. Maşına yəni əgər bu gün satmasaz, inad edib satmasaz Göyçayda baxmaq olar. Bəli, bəli, harada sizsə orada görüşə bilərsiniz. 4000 manata hazırlayan oğlan gəlib baxa bilər. Biraz aşağı yuxarı eləyək. Amma çox az eləyəm. Baxır özünün aparmağına da. Hə, bəli. Bəli. Allah bazarınızı versin deyirik. Çox sağ olun. Sağ olun. Bəli, həm sovet var, həm xarici markalar var. Davam edirik çəkilişimizə. Yeah, I mean,
Bura Göyçə maşın bazarının girişidir. Bax, alıcılar gəlib maşınlarını burada saxlayıblar. Ümumi olaraq səliqəli bir yerdir. Hər həftənin 6-cı günü alqı satıq eləmək istəyənlər üçün, yəni maşın almaq və satmaq istəyənlər üçün, gəlmək istəyənlər üçün, bax, əlaqə nömrəsi də burada qeyd olunub. Bazar Bakı Göyçay yolunda Qarabaqqal kəndinin düz yanında yerləşir. Göyçay şəhərinə çox yaxın bir yerdə yerləşir. Əsasən regionlarımızdan olan Qəbəl olsun, İsmayıllı, Şamaxı, Ağsu, Qax, Zakatala, Balakən, Ucar, Ağdaş, Yevlağ, nə bilim, digər rayonlar var ki, adını çəkmədiyim, əsasən bax bölgələrdən bazara axın var. Siz də inşallah şəhərlərdə qeyd eləyin, kanal 13 olaraq növbəti həftə hansı bazardan sizlər üçün çəkiliş eləyək, hansı bazardakı maşınlar sizlər üçün maraqlıdır. Qaqa, hara geçsin, niyə böyürdadır, qaqa? Gəlin, baxın, elə.